Pandemiya dövründə yaranan hər hansı kütləvillik yol verilməzdir. Qanun da bunu qadağan eləyir. Bəs insanları gün ərzində istəmədən bir yerə toplaşmağa nə vadar eləyir? Avtobus dayanacaqlarındakı terminalların qarşısında ya insan sıxlığı olduqca çox olur, ya da ümumiyyətlə terminala rast gəlmirsən. Belə halların yaşanmaması üçün Bakıkarta ödənişin onlayn formada olması daha yaxşı olmazmı? Əlbəttə ki, yaxşı olar. Çünki, misal üçün, gəldim indi burada, ancaq qəpik qəbul eləyir, yəni manat qəbul eləmir. Amma onlayn şəkildə olsaydı, yəni telefonla hər kəsin interneti var, hər kəs sosial şəbəkədən və yaxud da ki, proqramlardan istifadə eləyir. Yəni belə daha yaxşı olardı onlayn olsaydı. Olar, onlayn ödəniş olsa yaxşı olar, çünki növbə olur, elə bankomatlar var, işləmir, elə olur ki, xırda olmur, məsələn, əl vururuq, oradan şey, yoluxa bilərik. Təbii ki, istəyərdim, çünki xaricdə də artıq kredit kartlarla da doldurmaq mümkün olduğu halda Bakıda yalnız belə gəlib aparatlardan doldururuq. Məncə, onlayn olsa daha rahat olar hamımız üçün. Burada növbə olur həmişə, gəlirsən, növbəyə dayanırsan dəqiqələrlə. Amma onlayn olsa daha gözəl, öz telefonundan, onlayndan əlaqə saxlayıb, nə qədər istəyirsən, balansını yükləmək olar. Məsələyə Bakı Nəqliyyat Agentliyinin mətbuat xidmətinin rəhbəri Mayıs Ağayev aydınlıq gətirdi. Bakıkartın balansının onlayn artırılması ilə bağlı işlərimiz davam etdirilir və qeyd etməsəm ki, bu istiqamətdə işlər iki mərhələdə aparılır. Birinci mərhələdə əsas hədəfimiz ondan ibarətdir ki, nağdsız ödəniş sistemindən çalışan marşrut xəttlərinin əhatə dairəsi genişləndirilsin. Bilirsiniz ki, 2019-cu il ərzində bu istiqamətdə çox mühüm işlər görüldü. Avtobuslarda bununla bağlı texniki məsələlər ki, vardı, onlar öz həllini tapdı və 2019-cu ilin sonu 2020-nin əvvəlindən artıq xətlər mərhələ ilə inteqrasiyaya başlanılmışdı. Lakin pandemiya yaratdığı çətinliklər və müəyyən belə deyək də bizdən asılı olmayan səbəblər bu istiqamətdə bir qədər gecikmələrə səbəb olmuşdur. Və biz planlaşdırmışdıq ki, 2020-ci ilin ilk yarısına qədər artıq onlayn ödəmə sistemləri tam olaraq sərnişinlərimizin istifadəsinə verilsin və hazırda yenidən pandemiya yaratdığı müəyyən çətinliklər var ki, bu istiqamətdə işləri nəzərdə tutulmuş vaxtdan bir qədər gec həyata keçməsinə səbəb olmuşdur. Çünki həm nağdsız ödəniş sisteminin əhatə dairəsinin genişləndirilməsi, həm Bakıkartın balansının onlayn artırılmasından bağlı bizimlə tərəfdaşlıq edən şirkətlər, bilirsiniz ki, xarici şirkətlərdir. Onların əməkdaşları da xarici ölkə vətəndaşları olduğu üçün hazırda bu istiqamətdə işlər onlayn rejimdə aparılır. Amma düşünürəm ki, karantin rejimi ilə bağlı vəziyyət düzəldikdən sonra, pandemiya ilə bağlı vəziyyət düzəldikdən sonra bu istiqamətdə işlər daha da intensiv olaraq həyata keçiriləcək.